Ermənistanın sərhəddə münaqişə zonası yaratmasına bir sıra səbəblərlə izah edən siyasi şərhçilərin fikrincə, məsələnin kökündə həm də rəsmi İrəvanın Rusiyanı proseslərdən kənarlaşdırması dayanır. Keçmiş Xarici İşlər Naziri politoloq Tofiq Zülfüqarovun sözlərinə görə, 2 il bundan əvvəl Paşinyan baş nazir postuna gəlməklə verdiyi vədi qərbiyönümlü siyasəti həyata keçirməyə çalışır. Gələcək bir neçə ayın ərzində vəziyyət çox gərgin olacaq. Öz daxili problemləri həll etmək üçün Ermənistan rəhbərliyi istisna elə bilərəm ki, Azərbaycana qarşı o təxribat siyasətini davam eləyəcək. Amma ondan sonra Rusiya pərəst və qərb pərəst qüvvələrin toqquşması davam olunacaqdır. Biz başa düşməliyik ki, bu qüvvələrin arxasında bu və digər ölkələr dayanır. Rusiya təminatları artıq bunları qadi etmir və onlar ümumiyyətcə Rusiyanın siyasətində Ermənistanı çox şübhə ilə yanaşırlar. O biri tərəfdən də qərb də onları belə deyək bir şərt ilə düşərgəsində qəbul eləməyə hazırdır. Şərt ondan ibarətdir ki, Rusiya bu Ermənistandan nüfuzunu çəkməlidir, həm hərbi, həm siyasi. Baxın, görün, bundan qabaq Ermənistanın sərhədləri Rusiya qoruyurdu. Politoloq Fikrət Sadıqov isə bildirdi ki, Ermənistan tərəfi sərhəddə təxribatlar törətməyə cəhd göstərməklə aqressiya nümayiş etdirir. Çünki Azərbaycanın qələbəsi ilə barışa bilmirlər. Öz soydaşlarına sübut etmək istəyir ki, onlar Azərbaycanın güya o dırnaq arası agresiv işğalçı siyasətinə adekvat addımlar atmağa həmişə hazırdır. Və bunlar qadirdir buna. Bunlar adekvat addımlar atır, öz ölkəsini müdafiə edir və s. Və onu da yaddan çıxarmaq lazım deyil ki, artıq bu 20 iyun parlament seçkiləri ərəfəsində artıq o qarşı durma, siyasi qüvvələr arasında qarşı durma daha da gərginləşib və bunu sübut etmək üçün əlbəttə ki, Paşinyana daha yüksək reytinglər tələb olunur. Ermənistan tərəfin 10 noyabr bəyanatına əməl etməməsi onu məsuliyyətdən yayındıra bilməz. Siyasi şərhçilər bu fikirdədir. Onların sözlərinə görə artıq Dağlıq Qarabağ münaqişəsi geridə qalıb, problem həll olunub. Azərbaycan da öz ərazi bütövlüyünü bərpa edib. Bundan sonra dünya təcrübəsində olduğu kimi rəsmi Bakı sərhədlərinin delimitasiya və demarkasiyasını həyata keçirir. Odur ki, sərhəddə Ermənistan təxribat xarakterli cəhdlərini dayandırmasa, Azərbaycan buna adekvat cavab verəcək. Qeyd edək ki, mayın 27-sində saat 03:00-da Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupu Ermənistan-Azərbaycan dövlət sərhəddinin Kəlbəcər rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində ərazilərimizə keçməyə cəhd göstərib. Məlum olub ki, düşmən Azərbaycan ordusunun sərhəddə yerləşən mövqeylərinə mina bastırmaq istəyib. Təxribatlarını mayın 24-dən 26-sına qədər də davam etdirən Ermənistan ordusu Kəlbəcər və Gədəbəy rayonlarında yerləşən mövqeylərimizi fasilələrlə atıcı silahlardan atəşə tutub. Eyni zamanda Şuşa şəhəri ətrafında yerləşən postlarımız istiqamətində avtomat silahlardan havaya atəş açıblar.